Bahar fəsli, yaz ayları gələndə Süsənli, sümbüllü, lalalı dağlar Yoxsulu, ərbabı, sahı, gədanı Tutmaz bir-birindən aralı dağlar Xəstə üçün təpəsində qar olur Hər cür çiçək açır, laləzar olur Çeşməsindən ab əyat car olur Dağıdır möhnəti, məlalı dağlar Yazın bir ayıdır çox yaxşı çağın Kəsilməz çeşməndən gözəl yığnağın Axtarma motalın, yağın, qaymağın Zəmbur çiçəyindən balalı dağlar Yayın əvvəlində dönərsən xana Sonunda bənzərsən yetkin bostana Faizin zəmhəri qoyur virana Dağıdır üstündən calalı dağlar Gahdan çiskin tökər, gah duman eylər Gah gəlib gedəni pərişan eylər Gahdan qeyzə gələr, nahaq qan eylər Dinşəməz haramı, halalı dağlar Ah xalat bürünər, zərnişan qeyməz Heç kəsi dindirib, xətrinə dəyməz Sərdara söz deməz, şaha baş əyməz Qüdrətdən səngərli, qalalı dağlar Köçər ellər düşər səndən aralı, Firqətindən gül nərgizin saralı, Ələsgər məcnun tək yardan yaralı, Gəzər səndə dərdli, nalalı dağlar.